Keçmiş qondarma, separatçı terrorçu başçısı Arayik Artunyan etiraf dolu açıqlama verib. Axaraz erməni mediasına istinadən xəbər verir ki, Arayik aşağıdakıları bildirib. Torpaqları kim satdı? Biz xalq olaraq bunu bir yerdə etdik. 18-20 yaşlı uşaqlarımızı satdıq. Biz bir yerdə satdıq. Artunyan bildirib ki, biz saxta çəkiliklər paylaşaraq xalqı aldadırdıq. Nəticədə mühasirəyə düşmək təhlükəmiz yarandı. Ona görə də müqaviləyə imza atmalı olduq. Azərbaycanın Qarabağ bölgəsində tərk etmiş ermənilərə müraciət edən Arayik Artunyan deyib ki, onlar İrəvanda keçirilən etiraz aksiyalarına qoşulmasınlar. Siyasi intriqalara qoşulmayın. O vurğulayıb ki, ermənilərə müharibədə qələbə çalmaq üçün 80-100 min nəfər döyüşçü lazım imiş. Ancaq onlar bu qədər döyüşçü toplaya bilməyiblər.